Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vel akibetu littekva vel yakin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Habibina ve habibi ilahil alemin Ebil Kasim Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين سيما بقية الله في الأراضين أعوذ بالله من الشيطان الرجيم يا أيها الذين آمنوا من يرتد منكم عن دينه فسوف يأتي الله بقوم يحبهم ويحبونه أذلة على المؤمنين أعزة على الكافرين يجاهدون في سبيل الله ولا يخافون لومة لائم ذلك فضل الله يؤتيه من يشاء والله واسع عليم. Bugün Ramazan ayının 21'i Hazreti Emirul Mü'minin Ali Aleyhisselam'ın şehid olan günüdü. İslam dünyasında bir büyük hadisedi ve alamettar bir gün tarihte. Bugünkü meclisimizde bir neçe kelime o hazretin baresinde arz edirəm. Maide suresinin 54. ayetin tercüme edirəm. O ayede bir qədər az şərh və izah və bir neçə mətləb həzrətin barəsində inşallah. Bu ayet ki okudum, bu ayeden qabaq ki ayelerde münafiqlerin barasında Allah söhbət eliyib. Ve ihtimal vardı Pərverdigar-ı Aləm öz dilimiz desö uzağı görənni eləyir və bilir ki ehtimal var ki bir iddə dindən çıxa, çün münafiqin işi budi. Nə qədər xoş baxırsan, nə qədər mənfəət aparır dinləndi, İmandandı, razılıq eləyir. Bir balaca hava nəmişdik olanda, bir də görürsən ki, qaçıb gedib heç, sənin öz əleyhüvə işləyir. Buna deyərlər münafiq. Mümin odur ki, hava isti də olsa, soyuq da olsa, iman gətirib,
imanında da sabit gedemdi. Amma münafık ocurdur. Münafige dünya hoş bağışlasa İslam'nandı. Hacca gedir, İslam'ın ziyareti var, İslam'ın evlenmesi var, İslam'da sana hediye getirmeler var, seni iftarlara davet etmek var. Bunlar da Müslümandı. Bunlar yaxşı şeydi. Ama ele ki görürsen bir zerre dünya arka tarafın gösterdi sana, onda görürsen hamısı kaçtılar, gittiler. Hazret buyurur Nehcül Belagada bir ibare var, çok garibe bir cümledi. Deyir ki, اَذْعَرُكُمْ عَلَى الْحَقِّ وَاَنْتُمْ تَنْفِرُونَ عَنْهُ نُفُورَ الْمِعْزَى مِنْ وَعْوَعَةِ الْأَسَادِ. Ben sizi hakka davet ederim. اَذْعَرُكُمْ عَلَى الْحَقِّ. Ben sizi hakka davet ederim. Cennete davet ederim. Peygamberin mövqeyine davet edirəm. Ve entum tenfurun an. Siz ondan kaçırsınız. Özden necə kaçırsınız? Nufur el mi'za min ve'va'atil əsəd. Necə keçi meşədə şirin vaq-vaq səsindən kaçar, siz mənim davetimden o cür kaçırsınız. Ne olup size? Bir balaca eziyete düşübsüz. Bir balaca İslam yolunda hava harab olup sen için. Hara kaçırsan? Deyir iman yok deyir. İman olmasa insan gedemler titriyer, eser, sürüşer, züver, yıxılar başı üstüne. İman olmasa belə ola. Pərverdigar-ı aləm deyir ki, ola bilsin ki bir iddə gəl yaxın gələcəkdə vəziyyətlə əlaqədə çıxalar dindən. Onlara cavab verir. Deyir ki, qoy çıxsınlar. Onların dindən çıxmağı kimə ziyan elər? Onların dindən çıxmağı kimi yıxar? Özlərinə zərərdir. Özlərin cəhənnəmi elirlər. Özlərin zəlil eləyirlər dünyada. İzzət bunlardan gedir. Qoy çıxsınlar, getsinlər. Niyə? Çünki pərverdigar aləm bunlar ki çıxdılar, getdilər. Bir iddə gətirəcək. O bir iddə ki Allah bunların yerinə gətirəcək, onların sifətləri var. Onların sifətləri nədir? Beş dənə onlara xüsusiyyət sayır. Beş dənə xüsusiyyət sayır onlara. Buyurur, birinci xüsusiyyət budur ki, yuhibbuhum və yuhibbunəh. Onlar Allah'a aşıqdılar. Allah onlara, onlar da Allah'a. Yuhibbuhum, Allah onları sevir. Ve yuhibbunehu, onlar da Allah'ı sevirler. Bir iddə gətirərəm. Ürəkləri doluyorlar Allah'ın məhəbbətiyle. Allah onları sevir. Onlar da Allah'ı sevirlər. Bu bir sifət. İkincisi budur ki, əzillətin aləl müminin. Bunların xüsusiyyəti budur ki, müminlərin bərabərində əylirlər, təvazökarlıq eləyirlər, müminlərə təkəbbür eləmirlər. Əizzətin əzillətin aləl müminin. Müminlərin bərabərində bunlar təvazökarlıq eləyirlər.
ve e'izzetin alel kafirin. Amma kafirlere tevazu eləmirlər. Onlara baş eğmirlər. Onlara tekebbür eləyirlər. Ettekebbür me'al mutekebbir ibadetun. Herkes sana tekebbür eləyir kafirlerden. Senin ona tekebbür eləməyin ibadet sayılır. Bir insan ki Allah'ın beraberinde eğilmir. Bir insan ki Allah'ı saymır, sen ona niye eğilirsen? Ona tekebbür etmek ibadettir. Ama müminlere yok. Müminlerin beraberinde tevazu ile. Onlar ki Allah'a tevazu elemirler, sen de onlara tevazu eleme. Sen kimsen ki ona eğilmirsen? Sen kimsen ki eğilmesin, fikirleşirsen ki mesela ne olar? Bir cümle var, Emirul Mümininden Ali Aleyhisselam'ın cümleleri, ibaretleri garibedi. Nehcül Belagada ve gayri Nehcül Belagada. Çünkü Hazretin sözlerinin hamısı Nehcül Belagada yoktu. O belagatlileri yığıblar Nehcül Belagaya. Adını da koyuplar Nehcül Belaga, yani belagatin yolu. Hazret bir cümle vardı, buyurur, Acebtu mimmen tekebber. Çok garibedi. Acebtu mimmen tekebber. Vakad kharaca min mehrecil bol merreteyn. Teaccüb edirem o insana ki o tekebbür eliyir Allah'a. Halbuki bu insan iki defa böl idrar haric olan yerden haric olup kime başı dik tutupsan o yerlerden ki idrar haric olur. İki defa sen oradan haric olubsan, bir atanın mehalli idrarından ananın betnine gedibsen, bir ananın mehalli idrarından bu dünyaya gelibsen, o senin evvelin. İndi ne deyirsen? Hazret buyurur, teaccüb edirəm insana, o azamete baş eğmir ki özünün halı belədir. Ve müminlerin xasiyyeti budur. Müminlerin xasiyyeti budur ki, özleri birbirine tekebbür eləmirlər. Bəzən görürsən, əksinədir. Kafirə baş əyir, özününkünə başqa cür baxır. Deyir, yox, o mümin xasiyyətidir. Mümin özününkünə təvazökarlıq eləyir. Özününkünə mehribandır. Özününkünün məhəbbət eləyir. Məhəbbətinin hamısı özününkünündür. Amma onun hirsi, onun qəzəbi hamısı kafirlərədir. Deyir, bax, belədir. Və bərəkət də bundadır. Bərəkət də bundadır ki, insanlar bir-birləri ilə mehriban olan. Mehribancılığın xasiyyəti var. Xasiyyəti var, bilirsiniz da nədir? Dəfələrlə demişəm. Hər yerdə bir cür məna verir bu. Xasiyyəti var budur ki, yəni baxmır ki, məsələn elə bil, günəşdə bir vitamin var. O vitamin Allahın rəhmətidir bütün insanlara. Kafir də dayansa günəşin qabağında, o vitamini alacaq mömində. Niyə? Çünki günəşin xasiyyətidir. Bu işıqçı var, ona əl vursun, o tutacaq səni, öldürəcək. Kafir, münafiq, mömin, müsəlman fərqi yoxdur. Niyə? Çünki onun xasiyyəti yoxdur. Xasiyyətin mənası budur. O yerdəki məhəbbət var, səmimiyyət var, Allah bərəkətin verəcək ora. İndi denən mömin olsa necə?
fərqi yoxdur. Kafir olsa necə, fərqi yoxdur. Mehriban oldun, Allah bərəkət verəcək. Kafir də olsun, bərəkət verəcək. Niyə? Tüm mehribancılığın xasiyyəti budur. Hədisi budur, bax. Əbu Həmzəyi Somali hədisi nəql eləyir. Deyir, günlərin birində Əmirul Müminin əleyhissəlam xutbu oxuyurdu. Gəldi, çatdı bura. Buyurdu, Əuzu billah minəz-zunub əlləti tuəccil əl-fəna. Allaha pənah aparıram. O günahlardan ki, insana bəlanı yaxınlaşdırar. Bir nəfər durdu ayağa, həzrətə sual verdi. Dedi, ya əmir əl-müminin, o günah var ki, insanı nabud eləməyə aparar, insanı məhv eləməyə tərəf aparar. Həzrət buyurdu, bəli. Hansı günah diyor, insanı məhv eləməyə tərəf aparar. Həzrət buyurdu, qətiyyətur rəhim. Qohum əqrəbeylə yola getməmək, qohum əqrəbanı saymamaq, silə-i ərham eləməmək. Bunu dedi. Ondan sonra bu sözü dedi. Əsas məqsəd bu cümlədir. Ondan sonra Həzrət buyurdu, İnnə əhləl beyt ləyəctəmi'un və yətəvasavun və hum fəcərətun fəyərzüquhumullah. Bəzi ailə var, yığışırlar bir yerə, bir-birlərinə kömək eləyirlər, mehriban ailədir. Bu qardaş bizə zəifləyir, kömək eləyirlər. O bacı zəifləyir, kömək eləyirlər. Yığışırlar, mehriban yaşayırlar, bir-birlərinə can deyib, can eşidirlər. Belə olsa, Həzrət buyurur, facirdilər, mömin deyirlər, fasiqdilər, amma mehribandılar. O mehribancılıqlarına görə, fəyərzüquhumullah, Allah onların ruzusunu bol eləyər. Kafirliyindən asılı olmayaraq, mehribancılıqlarına görə, Allah onu verir onlara, əksinə. Və innə əhləl beyt lə yətəfərrəqun və yəqtə' bəzuhum bəza. Bəzi ailə də var, dağılıblar. O qardaş bacını saymır, bacı ananı saymır, ana atanı saymır, bir-birləri ilə dalaşırlar, didişirlər. Həzrət buyurur, və hum ətqiya, özdə təqvalıdırlar. Namaz qılandılar, oruç tutandılar. Təqvalı olmağına baxmayaraq, fəyəhrimuhumullah, Allah onları məhrum eləyir. Ruzusun kəsir onlardan. Düzdür, təqvalıdır, amma mehribancılıq yoxdur. Səmimiyyət yoxdur, məhəbbət yoxdur. Məhəbbət ki olmadı, deyir, xasiyyəti budur. Bax, bu üç xüsusiyyət. Biri budur ki, bunlar Allahı sevirlər, Allah bunları. Biri budur ki, bunlar möminlərin bərabərində təvazökardılar. Üçüncüsü budur ki, bunlar kafirlərin bərabərində təkəbbür eləyirlər. Dördüncüsü, yücahidunə fi səbilillah. Bekar otumurlar. Allah yolunda çalışırlar. Əllərindən nə gəlir eləyirlər. Allah yolunda çalışır. Dünyanın hamısı belədir. Bəyə kafirlər öz küfrlərinin yolunda çalışmırlar. Münafiqlər özləri öz yollarında çalışmırlar. Hami İmam Hüseyn ağa bir cümlə nisbətin verirlər. Mən bilmirəm Həzrət bu cümləni deyib ya deməyib. Amma sənədin görməmişəm. Deyirlər, Həzrət deyib bunu. Mən sənədin görməmişəm. İndi Həzrət bunu desə də, başqası da desə, cümlə düz cümlədir. Cümlə əla cümlədir. Nə deyir o?
deyir innemel hayat akidetun ve cihad. Bu düz sözdür. İnnemel hayat. Hayat nedir? Akidetun ve cihad. Hayat budur ki bir şeye akidun ola, bir yol tutasan, pis, yaxşı, kafirlik, münafıklık, müminlik bir yol tutasan bu 50%'dir. 50% da budur ki ve o yolda çalışasan. Deyir dünya budur. Hazret burada ihbar eləyir. İhbar eləyir, yani deyir vəziyyət budur. Vəziyyət belədir. Hayat belədir ki, hər kəs bir yol tutur və o yolda da çalışır. Allah müminlərə deyir, siz də Allah yolunda çalışın. Necə kafir öz küfrünün yolunda çalışır? Necə şeytan pərəslər şeytanın yolunda çalışırlar? Müminlərə deyir, siz də durun çalışın. Yücahidune fi səbilillah. Bu dörd. Beşincisi nədir? Beşincisi də budur. Və la yəxafunə ləvmətə laim. Uzaqdan baxan da bir söz deyəcək, sayma onu. Hər neynəsən bir iddə deyəcək. Yaxcı da eləsən bir iddə dalıcan deyəcək. Pis də eləsən bir iddə dalıcan deyəcək. Sənin dalıcan deyəcəklər. Allah'a deyirlər, Peyğəmbərə deyirlər, Əhl-i Beytə deyirlər, müştəhidlərə deyirlər, sənə də deyəcəklər. Sən deməklərdən qorxma. Və la yəxafunə ləvmətə laim. Sən elə bilirsən, məsələn, namaz qılsın, dalıcan desələr, nə olar, heç nə. Namazın yolunda deyirsən, heç nədən qorxma. Allah mənə vacib eləyib, namaz qılıram. Və bu yolda da dayanmışam. Kim mənə gülür gülsün. Gülməli özüdür. Gülməli özüdür. Deyir, sən niyə narahatsan? Sən oruç tutubsan, sənə lağ eləyirlər. Deyir, və la yəxafunə ləvmətə laim. O lağ eləyənlərdən qorxmaz. Beşinci xasiyyəti müminin budur, deyir. Saymaz heç ona qulaq asmaz. Heç ona qulaq asma. Elə onlar deyə-deyə qalarlar. Bax, deyir, müminin xasiyyəti budur. Zalikə fəzlullah. Deyir, bu Allahın fəzlidir. Yu'tihi mən yaşa. Kimə istəsə verər. Vallahu vasi'un alim. Bax, bu ayət. Şiə və sünni kitablarında yazıblar, həm əhli sünnət, həm şiə. Deyirlər, bu ayə əmirul müminin barəsində nazil olub. Necə, nə vaxt? O vaxtı ki, Peyğəmbər Xeybərə tərəf hərəkət etdi. Getdilər ora. Xeybər kim idi? Xeybərin əhli? Onun tarixi nədir? Peyğəmbər ki Mədiniyə gəldi Məkkədən. Mədinənin yəhudiləri Peyğəmbərlə mübarizəyə başladılar. Peyğəmbəri qəbul eləmədilər. Başladılar mübarizə elədilər. Bu mübarizədə onlar qələbə çala bilmədilər. Peyğəmbər qələbə çaldı, onları vurdu. Dağıtdı. Bunlar gördülər ki, day Mədinədə mümkün olmadı bunların yaşamağı. Mübarizədə də bir yerə çata bilmədilər. Bunlar Mədinənin şumal tərəfində. Mədinənin şumal tərəfində 192 kilometr arası var. Mədinənin şumal tərəfində 190 kilometr. 192 kilometr onun arası var. Getdilər ora. Oranın havası yaxşı idi, suyu yaxşı idi. Getdilər qədim ata-baba ölkə yurduları idi ora. Qayıtdılar
Bunlar Yahudiler çıxdılar, getdilər ora təqribən 20 min nəfər ilə. 20 min nəfər getdilər, orada yaşadılar. Ondan sonra bunlar başladılar fəaliyyətə. Elə ki orada məskunlaşdılar, rahat oldular, havası gözəl, suyu gözəl, məskunlaşdılar, başladılar. Bütün partiyaların hamısını yığdılar. Nə qədər İslamın müxalifi var idi. Şərqdə, qərbdə, şumalda, cənubda hamısını yığdılar, müttəhid elədilər. Gətirdilər Mədiniyə ki, Peyğəmbəri aradan aparsınlar. Bunlar gəldilər. Bir ay dayandılar Mədinənin xəndəqlərinin dalında. Mədinədə xəndək qazılmışdı. Keçə bilmədilər içəri. Bir ay qaldılar orada. Müsəlmanlar imkan vermədi bunlara. Nələri var idi gətirmişdilər. Day, dost, tanış, xahiş ilə, minnət ilə nə imkanları var idi gətirmişdilər ki, işi qutaralar, müsəlmanlara bata bilmədilər. Bir ay qaldılar orada, gördülər day, azuqə qutarıb, su yox, çörək yox, bunlar qayıtdılar, çıxdılar, getdilər. Hara getdilər? Öz yerlərinə, Xeybərə. Xeybər nədir? Xeybər də orada o 192 kilometr arası olan ab havası yaxşı olan yerdə 7 dənə qala var idi. Hər qalanın birinə Xeybər deyirlər. Bu İbri dilindədir. İbri dilində. Olub Xeybər. Bunlar getdilər, qaldılar orada. Amma 2 dənə ehtimal var idi. Peyğəmbər siyasi cəhətdən gördü iki ehtimal var. Bir ehtimal buyurdu ki, bunlar qalalar orada, gücləşələr, yenə də təzdən yığalar nə mənə var, bir də gələlər. Məsələn, gedələr bir il, iki il, özlərin hazırlayalar, təzdən qayıdıb gələlər. Bu ehtimal var idi, bu bir. İkincisi də budur ki, bunlar ki gəliblər, şikəst yeyiblər, qələbə çala bilməyiblər, qayıdıblər. Peyğəmbər bütün şahlara, hakimlərə məktub yazmışdı. Onları İslam'a dəvət etmişdi. Onların bəzisi qəbul etdi, bir əksəri çoxu da heç onların qəbul etmədi. Ehtimal verirdi Peyğəmbər, bunlar gedələr, o qəbul eləməyən dövlətlər ilə əl-ələ verələr, onlardan da güc alalar, gələlər hücuma keçələr Mədiniyə, yəni xarici qüvvələri gətirələr. Hal belə idi. Buna görə Peyğəmbər dedi ki, olmaz. Bunlar belə qalalar, bu olmaz. Durdular, getdilər Xeybərə tərəf. Gecələr yol gəlirlər, günüzlər yatırlar, heç kəsində xəbəri yoxdur. Ta yaxınlaşanda çobanlar çöldə gördülər, böyük bir qoşun gəlir. Qorxularından qaçdılar, girdilər Xeybərə. Xeybər o qaladır. Qaçdılar, girdilər ora. Nə olub dedilər bir dənə, belə qoşun gəlir bir yana. Müsəlmanlar gəldilər, Xeybərin ətrafın aldılar mühasiriyə. Bunlar qaldılar Xeybərin içində. Peyğəmbər axsaqqalların birini çağırdı, Əmirul Müminin də oradadı, amma Peyğəmbər axsaqqalların birini çağırdı, ələmi verdi onun əlinə, dedi ki, sən get görək nə edəcəksən. Bu getdi. Heç nə eləyənmədi. Ələm çiynində qayıtdı, gəldi. İkincisini çağırdı Peyğəmbər. Yenə də ələmi verdi ona. Dedi, get bu mühasiriyə salmışıq, bir iş görməyə gəlmişik də bura. Bura yeyib yatmağa gəlməmişik ki.
bu ələm bu sən. Səni bunlara rəhbər elədim məsələn. Sən oldun bunlara baş komandir. Buyur indi. Getdi o donun tayı. Çıxdı gəldi. Gördü ki heç nə yox. Mümkündür. Batmaq olmayacaq bunlara. Olub axşam. Həzrət ələmi ondan aldı. Buyurdu ki sabahları. Mən Həzrətin ibarətin peyğəmbərin ağzından çıxan cümlə budur ki, həm Şiə nəql eləyib bunu, həm Sünni nəql eləyib. Kitabların hamısında var. Deyir lə utiyənə ərrayətə gədən rəculən yuhibbullah və rəsulə. Sabahları mən bu ələmi verəcəm bir nəfərin əlinə, bir kişinin əlinə, rəculən bir kişinin əlinə verəcəyəm ki, o Allahı sevir, Allah da onu sevir. Və rəsuləhu, o peyğəmbəri sevir, peyğəmbər də onu sevir. Və yuhibbuhullahu və rəsuluh, Allah peyğəmbər də onu sevir. Kərrarən qeyrə fərrarin, müharibələrdə həmişə qılıncı bir-birinin dalıcan vırıb və onun qaçmağın heç kəs görməyib. Çün həzrətin bilirsiniz ki, zirehi ki var idi əynində, onun qabağı var idi, arxası yox idi. Dedilər əmirul mümininə, ağa, axı bu zirəh ki, dəmirdən toxunmuş köhnə, müharibələrdə giyirlər, ox dəysə, qılınc dəysə, əsər eləməsin. Dedilər, axı səndə yoxdur bu arxa. Həzrət buyurdu ki, mənim arxamı düşmən heç vəxt görməyəcək. Ona görə lazım da deyir o. Peyğəmbər buyurdu, La yərci'u hətta yəftəhəllahu ələ yədəyh. Bu fəth eləyəcək. Qələbə çalacaq, ondan sonra qayıdıb gələcək. Ağa, Peyğəmbərin bu sözü həm cəmaati sakit elədi, cəmaatın ürəyi sakit oldu, şad oldular ki, biri gedəcək sabah və qələbə çalıb da qayıdıb gələcək. Həm də hamin nigərandı ki, kimdir o? Hamin nigərandı ki, kimdir? Səhər oldu, Həzrət buyurdu, Əli hardadır? Dedilər, ya Rəsuləllah, Əli əleyhissalamın gözləri ağrıyır. Çıxa bilmir. Dedi, gedin, çağırın, gəlsin. Getdilər, çağırdılar. Gəldi, Həzrət buyurdu ki, nə olub? Dedi, gözlərim belə. Əyləşdi, əllərin çəhdi Əlinin gözünə, Peyğəmbərin möcüzələrindən biri də odda, sahiblər kitablarda. Əllərin çəhdi Həzrətin gözlərinə o saatdan ta Əli dünyasının dəyişinə qədər day göz ağrı görmədi. O onunla getdi. Ələmi verdi Əmirul Mümininə. Əli əleyhissalam dedi ki, istədi ki, hərəkət eləyə. Dedi, vəzifəm nədir? Mən gedim birbaşa girim müharibiyə. Yoxsa başqa vəzifəm var. Peyğəmbər buyurdu, yox. Əvvəl yumuşaq dilinə İslam'a dəvət elə. Yumuşaq dilinə İslam'a dəvət elə. Əgər gördün, yenə də qədimki kimin düşmançılıqlarında var olar, ondan sonra gir müharibiyə. Hərəkət elədi, gəldi, o qalanın ətrafında dayandı. Qalanın başından yəhudilərin ruhanilərinin biri oradan çıxdı, baxdı, gördü bir nəfər dayanıb, ələm çiynində o soruşdu, dedi, kimsən sən? Dedi, mən Əli ibn Əbi Talibəm. O ruhani qayıtdı yəhudilərə, dedi, and olsun, Musa gətirən kitaba bu sizə qələbə çalacaq. Çün bizim Tovratda və Musa gətirən kitabda bu hadisiyə işarə var. Onlara xəbər vermişdi. Ondan sonra Mərhəbin qardaşı çıxdı.
Mərhəbin qardaşı çıxdı, Əmirul Müminine hücum eləyəndə Həzrət vurdu düşdü yerə. Mərhəb özü narahat oldu. Mərhəb məşhur diyorların rəhbərləri idi. Hər bir insan, hər bir qoşun onun qabağında dayana bilməzdi. Mərhəb çıxandan sonra Əmirul Müminin vəziyyəti bir cür gətirdi. Özü içində şiar oxuyurdu. Ənəlləzi səmmətni ummi heydərə. Həzrət oxuya oxuya mərhəbi qutardı. Mərhəb ki öldü, aləm dəydi bir-birinə. Yəni dağıldı onlar. Oradaydı ki, o qalanın qapısın 20 nəfər. Həzrət onu yerdən çıxartdı əli ilə. 20 metr tulladı o yana. Sonra 20 nəfər onu yerindən götürə bilmirdilər. Əmirul Müminin özü bu sözü deyir. Deyir: "Mə qələətuha bi quvvətin bəşəriyyə." Mən bunu bəşər qudrəti ilə götürməmişəm. "Və lakin qələətuha bi quvvətin ilahiyyə." Allah gücü ilə mən onu yerindən çıxardıb tullamışam. Bəyə onu tərpətmək olar. Xəbər çatdı peyğəmbərə. Ya Resulallah, Əmirul Müminin həm mərhəbi öldürdü, həm qalanın qapısını çıxardıb tulluyub və onlar pərən-pərən oldular, dağıldılar çöllərə. Onlarda da heç nə qalmadı. Əli əleyhissalam Fatih qayıtdı gəldi. Peyğəmbər çıxdı qabağına. Həzrətin buyurduğu budur. Qəd bələni nəbəu kəl məşkur və səniyu kəl məzkur qəd rəziyallahu ənkə və rəzitu ənə ənkə. Sənin bəyənilmiş xəbərin mənə çatdı. Sənin qəbul olunmuş cihadın mənə çatdı. Allah bu gün səndən razıdır və rəzitu ənə ənkə, mən də səndən razıyam. Oradaydı ki, Cəbrailin səsi gəldi. La fətə illa Əli, la seyfə illa Zülfiqar. Cəbrail orada onu dedi göylərdən, bu nida gəldi aşağı. Həzrəti Əli əleyhissalam üzü üstə düşdü torpağın üstünə. Düşdü möhkəm ağladı. Peyğəmbər buyurdu, niyə ağladın? Dedi, ya Resulallah, narahat olma, şadlığımdan ağladım. Eşitdim Allahın peyğəmbəri dedi ki, mən də səndən razıyam, Allah da səndən razıdır. Allah. Bu ayə orada nazil olub. Yuhibbuhum və yuhibbunəh. Bunlar Allahı sevirlər, Allah bunları sevir. Əizzətin ələl kafirin. Kafirlərin bərabərində təvazu eləmədi. Muaviyyə Səd ibn-i Vəqqasa dedi. Səd ibn-i Vəqqas Ömər Sədin atası idi. Dedi, heç eşitməmişəm sənin dilindən Əlinin barəsində bir pis söz, söyüşdən, lənətdən. Nə əcəb? Çünki bilirdi axı o kimdir. Dedi, nə əcəb səndən belə şey eşitməmişəm. Dedi ki, indi bu deyir, kimə deyir? Muaviyyə deyir. Dedi ki, ya Muaviyyə, mən hər vəxt Əlini görürəm, 3 dənə fəzilət ondan bilirəm, peyğəmbərdən eşitmişəm. Onlar mənim yadıma düşür, day dilim gəlmir ona bir şey deyəm. Üçü də birdən yadıma düşür. Nə diyor? Dedi, biri o gün ki, Təbuk müharibəsində
Peygamber yerine adam koydu Medine'de, elini koydu, çıktı muharibiye. Onda Ali İbni Ebi Talib'e dedi, ente minni bi menzeleti Harun min Musa. Nece Harun Musa'nın maaviniydi, vesisiydi, canişiniydi. Sen de mene o cürsen. İlla ennehu la nebiyye ba'di. Mənim Musa'la fərqim odur ki, ondan sonra peyğəmbər gəldi, amma məndən sonra peyğəmbər gəlməyəcək. Necə Harun Musa'ya, sən mənə o cürsən. Dedi, Maviyə biri budur. İkincisi Xeybərdə eşitdim. Peyğəmbər dedi, ələmi verəcəyəm bir nəfərin əlinə. Həm Allah'la peyğəmbər onu sevir, həm o Allah'la peyğəmbəri sevir. Bu iki. Bu da yadıma düşür. Üçüncüsü də budur ki, Nəcran alimləri ilə peyğəmbər mübahiliyə çıxanda Əli, Fatimə, Həsən, Hüseyn peyğəmbərin ətrafında gəlirdilər. Peyğəmbər baxdı göyə, dedi Allahümme haulai ehli. İlahi, mənim əhli beytim bulardı. Muaviyə, hər vəx əlini görürəm, bu üç dənə yadıma düşür, ona görə heç nə deyə bilmirəm. Bilirəm ki, bu kimdi? Nəcaşi qaçdı. Nəcaşi Əli Aleyhisselamın ətrafında olanlardan idi, amma bir dənə səhvə yol verdi. Məclislərin birində o zəhərdən bir qədər içdi. İndi bilmirəm toyumuş, indi bilmirəm nəymiş, ancaq ki bir neçə qram orada ondan içdi. Həzrəti Əli Aleyhisselam çağırdı. Həzrət onu cəzalandırdı. İndi nə vırdı, dövdü, neynədi, İslamın qanunu nədir, onu elədi. Həzrət ona acıqlandı, cəzalandırdı. O durdu, day çıxdı, getdi, küsdü. Ki, day mənə Həzrət yıxıb məni inşallah vırdırır, qalmadı orada. Gəldi Muaviyənin evinə. Muaviyə gördü ki, əcəba, Nəcaşi gəlib mənim evimə. Xəbəri yoxdur xəbərdən ki, orada nə olub. Dedi, Nəcaşi, nə əcəb? Bıra gəlibsən. Bilir də, Nəcaşi tanıyır da bu kimdir. Dedi, nə əcəb bıra gəlibsən? O bir cümlə söz deyib, o qalıb tarixdə. Maviyənin cavabında. Dedi ki, Əlinin ədalətindən sənin zülmüə pənah gətirmişəm. Əlinin ədalətindən qaçmışam, gəlmişəm, sənin zülmüə sığınam. O qaldı tarixdə. Bu Maviyə idi, o Əli idi. Hamısı tanıyırdılar bir-birini. Bir yerdə yaşamışdılar. Bilirdilər bu kimdi. Sudə bir xanımdı, Sudə-i Həmdani. Getdi Maviyənin yanına. Şayət elədi. Dedi, Maviyə, sən qoyan vali bu zülmü elədi mənə. Maviyə etina eləmədi, baxmadı. Arvad dedi ki, Maviyə, and olsun Allaha. O zaman ki Əli hakim idi, Əlinin valilərinin birinin yanına getmişdim. Onunla işim vardı, mənə etina eləmədi. Məni qəbul eləmədi, qəbuluna keçənmədim. Dedim, bu Əlinin valisi deyir axı. Əlinin valisi belə olmaz axı. Gəldim Əmirul Mömininə şikayət elədim. Həzrət biz az araşdırdı, gördü yox, deyəsən düzdü. Onun hökmün yazdı, verdi bu arvada.
işten çıxartdı. Verdi bu arvada. Dedi apar ver onun əlinə gəlsin mənim yanıma. Arvad bunu danışdı. Amma Muaviyyə, sənin valilərin mənə zülm eləyir. Mən sənə danışıram, sən o yana baxırsan. Dalican dedi, səlləl ilahu ələ ruhin təzəmmənəhə. O arvadın şeiridir bu. Dedi, səlləl ilahu ələ ruhin təzəmmənəhə. Qəbrun fəəsbəhə fiyhi əl-ədlu mədfuna. Allah'ın selamı olsun. O kişiye ki Ramazan ayının 21'inde dəfn elədilər, ədalət də ondan dəfn oldu. Ədalət də ondan dəfn oldu. İbn-i Əbil Hədid yaxcı yazıb. Yazıb, ma əqulu fi rəculin. Nə deyim Əlinin barəsində? Əqərrə ləhu əda'uhu və xüsumuhu bil fəzl. Düşmənləri onun fəzilətindən danışır. Mən onun barəsində nə deyim? Bir dənə də cordağın bir sözü var. O da xitab elir dünyaya. Deyir ki, maza əleykə ya dünya. لو حشدت قواك فأعتيت في كل زمن عليا بأقله وقلبه ولسانه وزيفقاره أي دنيا أي زمن نولارد سن بütün gücü yığardın her yüzilde bir dene Əli kimin insan gətirərdin dünyaya, elə o ağılda, o qılıncına, o bəyanda, o fərasatda insan sən gətirərdin dünyaya, onda dünyanın nə qüssəsi olardı? Elə həqiqətən belə idi. Dost düşman, hamısı onun barəsində, xüsusən sahabələr ki, bir yerdə idilər. İkinci xəlifənin bir cümləsi var, çox cümləsi var. Biri budur, ikinci xəlifənin. Deyir, لو أن السماوات السابع والأرضين السابع Əgər yeddi dənə göyləri və yeddi mərtəbə yeri vuzəət fi kəffət mizanin qoyalar tərəzinin bir gözünə və vuzə imanu Ali ibn Əbi Talib fi kəffəti mizanin Əlinin də imanın qoyalar tərəzinin o birisi gözünə lərəccəhə imanu Ali Əlinin imanı ağır gələr yeddi göy yeddi yeri bir gözünə Əlinin imanı bir gözünə Amma birinci xəlifənin sözü çox maraqlıdır Əlinin barəsində. Bununla da mən qutarıram inşallah bir neçə dəqiqə də əzadarlığımız olsun Əlidən ad gətirək. Kim yazıb, kim deyib onlardan keçirəm, nəqlibidir. Deyir, ibarət belədir, mən ibarətin özünü oxuyuram. Deyir ki, iltəqa. Əbu Bəkr və Əliyyun rəziyallahu ənhuma Əbu Bəkr ilə Əli ikisi bir-birinə rastlaşdılar rəziyallahu ənhuma yazır ki Allah ikisindən də razı olsun Əhli sünnətin hədislərindəndir bu deyir fətəbəssəmə Əbu Bəkr fi vəcihi Əliyyin bunlar ki rastlaşdılar bir-birinə Əbu Bəkr baxdı Əlinin cəmalına, gülümsüdü, təbəssüm etdi. Fəqaləlləh. Həzrət buyurdu ki, Mələkə təbəssəmtə. Nə əcəb, nə oldu, nəyə güldün? Onlar da belə biri-birinə baxanda təbəssüm edir, soruşar ki, nə oldu sən belə təbəssüm etdin?
Onun cavabı budur. Deyir, səmi'tun nəbiyyə qul. Eşittim Peyğəmbərdən, özüm qulaqlarımla ki Peyğəmbər bu sözü dedi. Dedi, la yəcuzu əhədun əs-sirətə illa mən kətəbə ləhu əliyyun əl-cəvaz. Eşitmişəm Peyğəmbərdən. Sirat körpüsündən keçəndə hər kəsə əmirul müminin Ali aleyhisselam civaz icazə yazıb versə o oradan keçəcək. Əgər yazmasa, verməsə o oradan keçməyəcək. Ali aleyhisselamə dedi, sənə işim düşəcək. Ona görə gülümsünüyəm üzüyə baxanda. Sənə işim düşəcək, onu Peyğəmbərdən eşitmişəm. Əmirul müminin bir şəxsiyyətdir aləm, İslam aləmində. Bəyan qılınc kimindir. Qılıncı itidir, mərhəbin başını kəsir. İstir danışa, xutbələri qılıncından itidir. İstir yaza, qələm xutbələrindən itidir. İstir ibadət eləyə, gecə yarısı gedir özündən, gəlirlə Zəhraya deyirlər, Əli xurma bağında öldü. Deyir, ölməyib, gedin yapışın əlindən gətirin. Meydana girəndə arxasın düşmən görmür. Həmin Əli yetimləri görəndə oturur, onun başına əl çəkir. Gözünün yaşı düşür onun üzünə, alır qucağına. Qoca arvadlar əlində su aparanda, gücü çatmırdı, alırdı, qoyurdu çiyninə. Evinəcən aparırdı, o da deyirdi, ay cavan, Allah canı sağ eləsin. Bilmirdi ki, kimdir. Buna deyirlər cami-u şəraid. Yəni, hər bir cəhətdən mükəmməldir. İnşallah, qiyamətin günündə onun şəfaəti bizə şamil olsun. Dünya və axirət onun məhəbbəti ürəyimizdən çıxmasın. Pərvərdigara səni andı verruh, əmirul müminin o əzəmətli ruhinə, sənin yanında olan qədrinə, qiymətinə, o ruhi ki, bütün aləmlər onun təsirinin altında, o ruhi ki, süd gətirdilər əmirul mümininə, xəstə yatır. Kasanı aldı, baxdı südə. Dedi, sizin o birisi otaqların birində bir əsiriz də var. Ona da bu süddən veribsiz, aparın verin ona. Kimi diyor qatili, İbn-i Milcəmə dedi, aparın dedi, verin ona. O əsirdir sizin əlinizdə. Ruh ki, böyük oldu, belə olar. Ruh balacı oldu, 6 aylıq uşağa da su verməz. Bu onun ruhu idi, o da bunun ruhu idi. Pərvərdigara, səni and verirəm əmirul müminin əzəmətli ruhinə əllərimizi naumid qaytərmə. İlahi dualarımızı müstəcab elə. Ölənlərimizə rəhmət elə. Hacətlərimizi rəva elə. Aqibətimizi xətmi və xeyr elə. Pərvərdigara, iltiması dua deyənlərin hacətlərin rəva elə. Pərvərdigara, ölən günə kimin ruzi həlal mərhəmət elə. İlahi, sənə hər hacəti olanlar var. Xüsusən, bəzilər xahiş eləyiblər. Evladı olmayanlara Allah salih evlad kəramət elə. Pərvərdigara, borcu olanların borcun əda elə. Pərvərdigara, müsəlmanların başından yaman yeləstirmə. Allah xiyanət eləyənlərə lənət elə. Xidmət eləyənləri mənsur elə. İmam-ı zamanımızı bizdən razı elə.
Bi hakkı Muhammedin ve âlih ve bil fatihati ma'as salavat.